Bağımıza cüt geldiler, ama sınağa ayrı ayrı çekildiler. 35 saniye Tural. Düzgün de saklaya bilmedim. Roza Zərgərli sajda bir yemek hazırladı ki, gel görəsən. Verirsen. Oo, en ayetekini verirsen, yenice deyirdin. Bunu mən, hiç əzizimə də vermem. Tural Gəncəli də bu ocağı görün necə alışdırdı. Ölümü belə çare tapar bu oğlan. Aytekin Elşən Cəfərzadiyə elə qapıdaca iş buyurdu. Samovar da qalıyarsan. Daha heç nə, daha işletməyə çağırdım sanki. Ülker Yaşar qızına da qaldı çay süfrəsində canlı ifalar səsləndirmək. Bir axşam taksidə kaştan sevmeyeydi, bu cürle sevmeyeydi. Darıxmağından o yarın belki de yoktu haberi. Bak havası, şembe günü saat 10'da, Xəzərdə.